Azərbaycan prezidenti cənab İlham Əliyev həmk pensiyalar haqqında qanunda dəyişikliklər təsdiq edib. Qanunla edilən dəyişiklik pensiyaya əl çatanlığın daha da artılması baxımından vacib hesab olunur. Dəyişikliyə görə 5 və daha çox uşaq dünyaya gətirən analar ilə yanaşı, uşaqları övladlığa və ya qəyyumlığa götürüb onları 8 yaşınaadək tərbiyə etmiş və böyütmüş qadınlar da 5 il daha tez pensiyaya çıxa biləcəklər. Digər tərəfdən ana vəfat etdiyinə və ya ana ilə niçah xitan verildiyinə yaxud ana-valdənlik hüququndan məhrum edildiyinə görə uşaq və daha çox uşağı və ya sağlamlıq imkanları məhdud uşağı növbəti nigah bağlamadan tək başına 8 yaşına dəy böyüdən atalar da tez pensiyaya çıxma hüququ qazanacaqlar. Bu o deməkdir ki, yeni dəyişikliklərlə daha tez pensiyaya çıxma kateqoriyası genişləndirilir. Pravda.az-ın xəbərinə görə bunu deputat Yuqər Bayramov bildirib. Digər dəyişikliklər əsasən axırıncı iş yerinə aslı olmayaraq güzəştli şərtlərlə yaşa görəmək pensiyası almaq hüququ verən incəsənətin xüsusi ailələrinin Yer altı əmək şəraiti xüsusi ilə zərərli və ağır olan işlərdə ən azı 12 il 6 ay çalışmış kişilər və azı 10 il çalışmış qadınlar da 5 il daha tez pensiyaya çıxma hüququ qazanacaqlar. Pensiyaya tez çıxma hüququ digər bir sıra şəxslərlə müqayisədə dəyişir. Belə ki, hipovizqanizm xəstəliyinə tutulan şəxslərin, yəni lilitlərin və fizioloji mütənasibliyi pozulmuş 40-dan boy şəxslərin azı 5 il so burada staj olduqda 20 il daha tez pensiyaya çıxa biləcəklər. Eyni zamanda Mülki aviasiya uçuş və uçuş sınaq heyətində işlələ gedər vəzifələrdə çalışanların həmin işlər üzrə azı 25 il səhhətinə görə uçuşundan azad olmuş şəxslərin isə həmin işlər üzrə azı 20 il sığorta stajı olduqda pensiyaya çıxma yaşı addı 15 il azaldılacaq. Vacib dəyişikliklərdən biri də ailə üzvlərindən birinin dünyasını dəyişməsinə görə pensiyaların hesablanması qaydası ilə bağlıdır. Ailə üzvlərindən biri ailəbaşısının qulluq stajına görə əlavə təyin olunmuş yoldaşı və vəladtları istisna olmaqla əssət kimi ilə digər növ əmək pensiyasına yaxud ailə başçısının itməyə görə müavinət istisna olmaqla sosial müavinət aldıqda ona ailə başçısının itilməsinə görə düşən əmək pensiyasının məbləği bu hüquqa olan digər ailə üzvləri arasında bölüşdürməklə onların əmək pensiyasının məbləği yenidən hesablanır. Bu is həmin şəxslərin əmək pensiyalarının yenidən hesablanması yolu ilə artmasına səbəb olacaq. Eyni zamanda vəfat etmiş ailə başçısının vəfat etdiyi tarixə əmək pensiyasının yenidən hesablanmasında istifadə olunmamış pensiya kapitalı Ailə başçısını itməyə görə əmək pensiyasının təyinatı zamanı nəzər alınacaq. Bu dəyişikliyin mahiyyəti bundan ibarətdir ki, əvvəlki qanunvericiliyə əsasən yaşaya və ya xidmətiyə görə pensiya alan şəxs ailə başçısını itirdikdə, ailə başçısını itməyə görə də pensiya hüququ yarandıqda öz pensiyasını seçirsə, ona hesablanan pensiya məbləği digər ailə üzvləri arasında bölüşdürülmür. Təsdiq edilən dəyişikliklərə əsasən, ailə başçısını itməyə görə pensiya hüququ olan şəxs digər növ əmək pensiyasının və sosial müavinət səciyidə ona izaplanan pensiya məbləği belə hüququ olan digər ailə üzvləri arasında bölüşdürüləcək və bu da onların gəlirlərinin artmasına səbəb olacaq. Dəyişikliklə əsasən pensiyasının əmək pensiyasının bir növündən başqa növünə keçmək hüququ var. Bu zaman əmək pensiyasının bir növündən başqa növünə keçilmə bu barədə ərizənin və tələb olunan sənədlərin təqdim edildiyi tarixdən, şəhid ailəsi üzvləri üçün isə ailə başçısına şəhid statusunun verildiyi tarixdən hesablanmaqla aparılır. Bu o deməkdir ki, İşləyən əmək pensiyası növündən 50-yə görə əmək pensiyası növünə keçmək istisna olmaqla digər bütün növ əmək pensiyalarına keçmək mümkündür deyə Vüqar Bayramov bildirib.